Ermənistanda bir aydan çoxdur ki, başlayan anti-Paşinyan və itayatsızlık aksiyaları davam edir. Özlərinin müqavimət hərəkətinin nümayəndələri adlandıranlar İravanda əsas küçə və prospektləri bağlayıblar. Aksiyalar başlanan gündən bu günədək ümumilikdə 500-dən çox saxlanılan şəxs var. Ermənistan Respublikası partiyasının üzvləri Eduard Charmazanov, Gagik Minasyan və Samvel Nikayan da tutulanlar arasındadır. Daşnaqüstün partiyasının bir qrup üzvləri isə paytaxtın metro stansiyalarına daxil olaraq metronun hərəkətinə mane olublar. Onlar sənləşinləri də aksiyalara qoşulmağa və paşinaya qarşı mitinqlərdə iştirak etməyə çağırıblar. Əsas şüarlar isə satqın Nikol, türksüz Ermənistan Nikol Stefa verilib. Əraziyə polis dəstələri cəlb edilib və fəallar saxlanılıb. Qeyd etdik ki, 44 günlük müharibədə ölen əskərlərin valideynləri və müharibə zamanı xəyanətdə şübhəli bilinərək həbs edilənlərin yaxınları da aksiyalara qoşularaq Paşinyanın və Ali Məhkəmə Şurasının sədri Qağiq Cahanğiryanın həbs edilməsini tələb edirlər. İrəvanın Fransa meydanında toplaşan valideynlər və həbsolunanların yaxınları hərbçilərin deyil, Paşinal və Zəhangiryanın xəyanət maddəsi ilə həbs olunmasını tələb edirlər. Yerli medianın məlumatına görə valideynlərin bəziləri saxlanılaraq istintaqa cəlb olunub. Fuad Sadıqov, APA TV.